Forumda Ukraynanın 24 vilayət və şəhərindən, o cümlədən Azərbaycan və Avropanın 15 ölkəsindən 400-dən çox gənc iştirak etdi. Əvvəlki 2 forumdan fərqli olaraq bu dəfə həm iştirakçı ölkələrin, həm də onları təmsil edən gənclərin sayında artım oldu. Tədbirdə Azərbaycan, Ukrayna və Avropanın bir sıra ölkələrində fəaliyyət göstərən Azərbaycanlı tələbə və gənclər təşkilatları arasında səmərəli əməkdaşlığın qurulması və Azərbaycan dövlətçilik ideologiyasının təbliğ olunması istiqamətində müzakirələr aparıldı. İnanırıq ki, bu forumumuz gələcəkdə Avropadan gəlmiş, Ukraynanın 24 vilayətindən gəlmiş Azərbaycanlı gənclər üçün çox effektiv bir forum olacaqdır. Bu forumdan ayrılan gənclərimiz hər birisi öz şəhərlərinə, öz ölkələrinə artıq yeni prioritetlərlə qaydacaqlar. Forum çox əhəmiylidir. Bizim üçün ən ə, vacib məqam ə, bu forumda yetərincə yeni insanların, yeni simaların ortaya çıxmasıdır. Forumda Azərbaycan və Ukraynanın dövlət və hökumət rəsmiləri, millət fəkkirləri və qeyri-hökumət təşkilatlarının nümayəndələri də iştirak etdilər. Qeyd olundu ki, Azərbaycan dövləti hansı ölkədə yaşamasından asılı olmayaraq bütün azərbaycanlı gənclərə böyük diqqətlə yanaşır. Müasir gəncliyin savadlı və intellektual olması üçün böyük layihələr həyata keçirilir. Ukrayna hökuməti bu ölkədə fəaliyyət göstərən gənclər təşkilatları Azərbaycandan çox şey öyrənməlidir. Əsasən də diasporla işləməyi. Bu baxımdan belə forumların keçirilməsi təcrübə mübadiləsi baxımından həm vacib, həm də əhəmiyyətlidir. Forum işi paneliciləşlərində davam etdirildi. Jilasta Azərbaycanlı gənclərin milli mənəvi dəyərləri qorumaqla Ukraynanın ictimai, siyasi, elmi, mədəni həyatında inteqrasiya olunmaları istiqamətində irəli sürülən tövsiyələr müzakirə olundu tamçının ermənlərin azərbaycanı qarşı həyata keçirdikləri ideoloji təhrifatın qarşısının alınmasında birgə mübarizənin aparılması strategiyası ətrafında fikir mübadiləsi aparıldı. Allahverdiy Nadiroğlu, Turab Məmmədov, Teymur Mərdanovlo, Liver TV, Ukrayna, Adessa